bu ölkede it yoktur. Hiçbir yerde it görmeyeceksiniz. Çünkü burada hiç kim it sevmir. Bu ölkede hiç vakit kar yağmaz. Ve burada kış mevsimi de yoktur. Bu ölkede demek olar ki külə esmir. Ona göre de hava tozlu olmur. Bu ölkede çok arvadlılık normal sayılır. Hatta çok arvadlılığı təbliğ edən dərnək de var. Çok garib olsa da bu derneğin rehberi de kadındır. Bu ölkede kadınlara çiçeği vermek adeti yoktur. Çiçeği yalnız mezarlığa aparırlar. Burada yumurta ədədle değil, kiloyla satılır. Pendir ve qatığı bu ölkede hiç kim yemez. Bu ölkede hiç kim corab giymeyi sevmez. Burada insanlar təbiyyatca çok sakitdirlər. Burada əslə mübahisə edən adam görməzsiniz. Bu ölkede hiç kimin başına toxunmaq olmaz. Bu böyük hörmətsizlik sayılır. Ölkə ərazisində internetin qiyməti çok ucuzdur. Evde yemeyi pişirmeye adeti yoktur. Her yemeği vaxtı küçədə səyyar yemek satanlardan yemek alınır. Burada heç kim çörəyi sevmir. Çörək yerinə plov yeyirlər. Analar küçədə cəmiyyət arasında uşaqlara süd verər. Bu tam normal qarşılanır. Heç kim də dönüb baxmaz. Bu ölkə neft ixracatçısı olsa da evlərdə qaz xətti yoxdur. Bura İslam ölkəsi olsa da dünyanın ən böyük budist məbədi bu ölkədədir. Burada 5 vaxt deyil, 6 vaxt azan oxunur. Bəli, bura dünyanın ən böyük adalar ölkəsi olan İndoneziyadır.